Uşaqlıqda bizə məsləhət verirdilər ki, avala yolu birbaşa keçmə, keçidə düş. Amma melamanda isə keçidə düşməyi heç məsləhət görmürəm. Melaman efirdədir. Hörmətli tamaşaçılar, birinci iştirakçımız xanəndə, əməkdar incəsənət xadimi, Hacı Aqil Məlikovun oğlu Hüseyin Məlikov. Hüseyin bəy, xoş gəlmişsiniz. Çox sağ olun, çox sağ olun. Hər zaman siz gələsiniz. Çox sağ olun. Bugün bizi öz musiqilərinizlə, öz mahnılarınızla feyziyab eləyərsiniz inşallah. Allah razı olsun. İkinci iştirakçımız tarif aşısı Valeh Allahverdiyev. Hoş gəlmişsiniz Valeh bəy. Sağ olun, çox sağ olun İslam bəy. Bugün bizi valeh eləyəcəksiniz yoxsa yox? İnşallah çalışarıq Allah razı olsun. İnşallah, uğurlar arz eləyirəm sizə. Çox sağ olun, Allah razı olsun. Üçüncü iştirakçımız kamança ifaçısı Elnur Salahov. Hoş gəlmişsiniz Elnur bəy. Çox sağ olun, sağ olun İslam bəy. Çox sağ olun, var olasınız. Elnur bəy, neçə ildir kamançana məşğulsun? Kamança ifa eləyirsiniz? 22 il. 22 il? Ay maşallah, 22 il az il deyil. Maşallah cümlə. Uğurlar, başlaya bilərik? İnşallah. Baxırıq monitora, 12 musiqi səslənəcək, hər musiqi 20 saniyə səslənəcək. Kim tez düyməni sıxıb düzgün cavab versə, 10 xal qazanacaq. Əgər düyməni sıxıb düzgün cavab verməsə, bir addım geriyə keçir, bir musiqili cərimə olunur. Elə bir iki nəfər yarışır, sonra bir musiqidən sonra həmən insan qayıdır öz yerinə. Başladıq? Bəli. Birinci musiqimiz, mahnımız səslənsin, dinləyək. Xalq artistidir, xanım ifaçıdır, estradamızın ulduzudur. Onun adı Göydə olur. Röya. Adı Göydə olur. Xanım ifaçı, estradamızın ulduzu. Aha. Mən bastım. Elnur bəy bilir, amma düyməni heyf ki, birinci Valeh bəy sıxdı. Aha, buyurun. Aygün Kazımova. Aygün xanım Kazımova. Mahnın adı? Şeiri kimlər yazır? Şairlər. Şair. Aha. Aygün xanım nə deyir? Elə bilin ki, Aygün xanım bir şeir yazıb. Soruşursunuz ki, Aygün xanım, sizin işiniz nədir? O nə deyir? Şair. Şair. Şairim. Salih bəy düz dedi. Şairim. Dedi, mənim şairim. İndi mənim sözün çıxardığında nə qalır? Şairim. Düzdür, bravo! Mən tapdım. Aha, Elnur bəy tapdı. Xalanma Valeh bəyə yazılır, amma Valeh bəy də indi... Xalıb yarı bölməli. Bəli, ona görə burada gələ birbirimizə kömək eləməyək ki, xalab yazılır. Kim düyməni sıxsa, o desin. Aha. İndi baxın, nə istəyirsiniz deyin, indi dostumuzdur, qardaşımızdır. Halal edirəm, da bu dəfəli... Halal edirsiniz, hə, əsas odur. Davam edirik. İkinci musiqimiz səslənsin, dinləyək. Xarici mahnıdır. Eşitməmiş olmazsınız. İtalyanlar, İtalyanlar təəccüblənəndə nə deyirlər? Nə deyirlər? Qoy mən basıb, bilməni, siz də mənə kömək eləyəsiniz, necə ki, valiyə kömək eləyəsiniz. Doğrudan, amma mahnı... Valeh bəy, Valeh bəy, mahnı gedə-gedə düyməni sıxmışdı. Mahnı bitəndən sonra düyməni sıxdı sayıq. Mən gedişmişəm. Bəli. Qatar ucaya getdi. Aha. İndi dayı düyməni sıxmışsınız da, qoy kömək eləyək. Kömək eləyəm da, bu xalıdı qazanım. Ruslar anıya nə deyir? Mama. Aha, mahnının adı nə oldu? Mama. Yox, eşitməmişsiniz. İtalyanlar təcrübələndə nə deyir? Oy mama, hə? Oy mama. Mi mamo. İtalyanlar təcrübələndə oy mama. Mama mio, mama mio. Ay, sağ ol, düzdür, bəli, mama mia. İngiliz. İfəyliyiz, bəli. Oy mama. Elnur Salahov növbəti xalı götürdü bizim... Gözəl kamancı ifaçımız Elnur Salahov qazandı və görək, Hüseyin bəy xal toplaya biləcək yoxsa yox. Növbəti mahnımız səslənsin, dinləyək. Bizim ifaçıdır, xanım ifaçıdır. Xanım ifaçıdır, adı S hərfinə başlayır, soyadı Y hərfinə. Sevdə Yahyayeva. Halal olsun. Gözəl, Valeh bəy, əla. Mahnının adı? Mahnının adını bilmirəm. Körpə uşaq. Səni pul... İlk dəfə gəzəndə. Onu nə deyirlər? Onu nə idi? İlk nə idi? İlk addımlar, ilk addım. Bəli, bravo! Düzdür. Səni pulu kəsmək mənə borc olsun, əbi. Valeh Allah verdiyib bizim tarifacımız növbəti xalı qazandı. Mən elə boş-boşuna diyancam, əbi, burada. Dördüncü mahnımız səslənsin, dinləyək. Orta mahnı
Rus estradasının Rus mahnısıdır. Bu ifaçının adının sonunda sim var, sim. Ne sim? Adı nedir? Maksim. He? Bakın. Aha. Kim okuyup? Adı nedir? Maksim. Düzdü. Bunu şiire falan götürdüm. Rusça deyir ki, indi mahnının adını tapaq. Rusça deyir ki, bırakıram. Apskay. Düzdü, bravo! Maksim Apskayu. Daha birini 5-ci mahnımıza keçid alaq. 5-ci mahnımız səslənsin. Sən Maksimsin, tars almamsan. Maksimi necə tanıyor? Bizim ifaçlı, bəy ifaçlı. Oxuyanda ürəklə oxuyur, bab elə. Vaxtı ilə Şeron qrupunda da oxuyub. İktizar oxuyub. Vaxtı ilə Şeron qrupunda oxuyub. İllər indi popüler ifaçlı. Nivali kömək elədi, tək ifaları var. Baş hərfi, soyadının baş hərfi M hərfinə başlayır. Bəy ifaçlıdır. M hərfinə. Adının da baş hərfi E. Emin Bədəlo. M hərfi daxı sor. Soyadının baş hərfi M-dir. Mədəlov deyil axı. Baş hərfi Emin oxuyub Embraz istə. Amma bu ifaçı vaxtı ilə Şeron qrupunun ən öndə gedən ifaçılarından. Elnur Məmmədov. Bəli! Hansı mahnısı? Səhədə onların adını tapıb. Düşünmədiniz ki, məsələn, desəm ki, birdən yalan olar, amma dediniz. Hansı sözləri dedim? Dedim, heç elə bir şey oldu ki, dediniz ki, desəm ki, birdən yalan olar, nəsə. Desəm ki, yalan olar. Yalan onları çıxartsaq nə olur? Desəm ki. Halal, bravo, mən keç gözləmirdim. Düzdü, bəli, bravo, Elnur Salahov. Növbəti halı götürdü. Bax, bu halva oldu, yalaf ağır. Elnur Məmmədovun ifası, desəm ki. Növbəti mahnımıza keçid alaq, 6-cı mahnımız səslənsin. Hüseyin bəy, biraz cəld olaq. Aktiv olun. Biraz baxıram. Biz muğam zəd verin ki, qulaq asın. Xarici estradadır. Çaydı, çay, axır. Sonra göldü, sonra dənizdi, sonra nədi? Okeyan. Düyməni sıxan, buyurun, Hüseyin bəy. Okeyan. Aha, mahnının adı? Okeyan. Mahnının adı Okeyan 4-dür, ha? İfaçının adı. Bax, rus dilində futbola baxmısınız? Şərhçi futbol. Orada, məsələn, küncdən zərbə, məsələn, künc olur deyirlər. Uqlavoy. Məsələn, kənardan, kənar olanda nə deyirlər? Pas. Out. Pas deyirlər, out deyirlər. Out. Sonra, kənar sözü nə deyir? Cry. Necə, necə? Cry, ha. İndi iki dəfə desək yox sözü nə olur? Cry. Düzdü, bravo! Dönməli ya burada. Haki ana qrupu, cry. Belə mahnı tapışıq. Həla! Belə mahnı tapışıq. Yerli estradadan davam edirik, dinləyək. Vaxtı ilə yeni ulduzda iştirak eləyib, bəy ifaçı, indi solo ifaçıdır. Mənim əlim deydi. Ulduz ifaçıdır, baş hərfi E ilə başlayır, soyadının baş hərfi A ilə. Kimdir? Kişidir, kişi xeyir. Bəli, bəy ifaçıdır. Elariz Məmmədov. A ilə başlayır soyadı. Hə, A ilə başlayır. Aha. Uşaq vaxtı həyətdə oynayırdıq, gec olurdu. Valideynlərimiz nə deyirdi, çıxırdı. Çağırırdılar da bizi. Nə deyirdilər? Ay uşaq. Aha. Evə gəl. İndi ay uşağı çağırdıq, nə olur? Evə gəl. Mahnını tapdıq, əla. İndi ifaçının adını tapaq. Mahnının adı evə gəl. İfaçı, 7 saniyə vaxt verəcəm. Tapdız, tapdı, tapmadız, bir addım geriyə keçirik. İfaçının adı E hərfinə başlayır. Soyadın adı A hərfinə başlayır. Baş hərfi A hərfinə başlayır. Vaxtı ilə yeni ulduzda ifa eləyib. Bəy ifaçıdır. Biz sayaq da 7-yə qədər də. Aha, bəli, saya bilərsiniz. 2. Emin Ağayı. 3. Yox. Hələ soxuyan yox. 4. Elvin Ağayı. 5. Elvini düz tapdıq. 6. Abbaso. 7. 7 dala. 7. 7. Buyurun, bir addım geriyə. Hüseyin bəy.
Bax, mən olsaydım deməzdim gelin. Bax, şimdi biz oynamalıyız. Kamança ifaçımız. Lan, mən əlbət süzeylərdir. Öz doğma yaxının kamança ifaçın Elmir Salahov dedi ki, bir attım geriyə. Elvin Abdullayev. Elvin Abdullayev. Bəli, Elvin Abdullayev, evə gəl. Hə, davam edirik. Hələ ki, Valeh bəy və Elnur bəy yarışır. 8-ci mahnımız səsdənsin. Türk estradasıdır. Bir xanımdır, yoldaşından ayrılır. Deyirlər ki, niyə ayrıldın? Düyməni basın, ipucu verirəm, kim bastı? Aha, buyurun. Valeh bəy. Xanım, yoldaşından ayrılır. Deyirlər ki, ay balam, niyə də? Deyir ki, ərimlə yola gedə bilmədim. Əri necə adamdır? Pis adam, çox pis adamdır. Çox pis adamdır. Mürəkkəb. Mürəkkəb. Necə? Deyir, yox, siz onu tanımırsınız. O, çox... Valet için de sayağın 7'ye kadar. Mürəkkəb. Onda da var, gerilemek, valeti de. Bəli. Mürəkkəb. Nədir mürəkkəb? Biri var asan, bir de var qəliz. Qəliz. Sonra? Tapıcı da adamdır. 7'ye kadar sayın olalım. Çətin. Çətin adam. Aha. İndi bu... Oxuyan çətin, adı çətindir. İndi bu ər nədir? Çətin. Birləşdiririk. Ər çətin. Aha, kim ər çətindir? Buyurun. Ər çətini bayaq ipucu verdim. Kim ər çətin? Bir. Saymaq vaxtıdır. İki. Buyurun. Kim ər çətin? Üç. Dört. Şeyh, bir deyir ki, məni usandırdın. Nədən? Məni candan usandırdın. Fələk. Məni candan. Məni yeddi oldu ya, kəssin dala, kəssin dala. Can çətir. Necə? Can. Deyir ki, məni nədən usandırdın? Candan. İndi nə oldu? Can. Cəfadan yar usanmaz. Can ər çətir. Can ər çətin? Xeyr, bir attım geriyə. Candan ər çətin. Deyirəm axı, məni deyir, nədən utandırdın? Candan. Candan ər çətin, mahnının adı əlbəttə. Hüseyin bəy, elə diyanmızdır arxada belə. Siz gəlin. Siz gəlirsiniz, bəli. Hüseyin bəy gəlir, Valeh bəy cərimə olunur, gedir bir attım önə. Bunların arasında ən çox sevinən də elə Elnur Salahovdur. Bir-bir deyik, gedin, gəlin. Yerli estradan davam edirik, 9-cu mahnımız səslənsin, dinləyək. Xanım ifaçıdır. Baş hərfi sığınan başlayır. Sığınan hansı xanım ifaçı var bizdə? Samira. Hansı Samira? Samira, familiyası necə idi? Aha. Əli adı. Rus dilində necə yazılır? Ali. Aha, soyadın başlığını dediniz. Ali. Zadə. Yox. Say, sən elmir, sən say. Yaxşı, xanımlar tez-tez nəyə baxırlar? Seriala. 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 Güzgüyə. Güzgüyə. Bax, bax, bax. Halal olsun daha, bax. Elmura halal. Güzgüyə. Güzgüyə. Mahnının adı Güzgü, düzdür. Yaxşı, adını da tapmışsınız, mahnını da adını da tapmışsınız. Çox istəmirəm yorum sizi. Samira Ali Maryam Güzgü. Düzdür, bəli, bravo. Valeh bəy, yaxınlaşırsınız. Samira Ali Maryam Güzgü. Davam edirik, növbəti mahnımız səsdənsin. Bizim musiqilərdən yoxdur, xalq musiqisi, muğam. Olacaq, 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 səbirli olun. 10-cu mahnımız səsdənsin, dinləyək. Xarici estradadır. Rus estradasıdır. Xanımın adı Gül adıdır. Gül J hərfindən başlayır. Hansı güldür o? Roza. J hərfindən başlayır Roza. Əla. Joza. J hərfindən gül adı. Xanımın adıdır. J. Nə gülüdür bu? Jasmin. Əla. Mahnın adı? Jasmini tapdım görün. Bir qulpu olan bir bürc adı. Mən qoy kömək eləyirəm, dolça. Əla. Mahnının adı nə oldu? Dolça. Nə? Dolça. Yasmin. Mahnının adı əslində şirin həyat deməkdir.
Sladkir. Eğer tercümesini bilirsiniz. Sladkir Rus dilinde deyir. İngilizce. Dolce. Yaxşı, bax, Hint kinosu var idi məşhur. İki bacı bir-birini oxşayırdı. Zita, Gita. Aha, Zita, Gita. Dolce, Gita. İndi bu Zita, Gita'nı birinci hərfin yığışdırırıq, yerinə qoyuruq V hərfi. Nə olur? Vita. Dolce, Vita. Düzdür, bravo! Halal olsun. Əziyyət çəkdim, ha. Çox əla, möhtəşəm. Hərbi sürücünəndir, ha. Hər ipucunu yaxşı istifadə elədilər, yaxşı bildilər. Dolce, Vita, Jasper İpəyliyin. Ucuzam, özüm ucuzamı. Davam edirik, növbəti mahnımız səslənsin. Növbəti mahnımıza keçid alırıq. Daha kömək eləməyəcəm sizə. Bizim ifaçıdır, xanım ifaçı. Yay vaxtı göydə uçur, ömrü azdır. Nədir o? Kəpənək. Bəli, kim ifa eləyib? İfaçının adı Azərbaycanı sonuncu dəfə Avroviziyada təmsil edib. Əfəndi, şey, qız. Hansı əfəndi? Samir əfəndi. Düzdür, bravo! Samir əfəndi, kəpənək. Halal ya bu halamı. Əla, möhtəşəm, Samir əfəndi, kəpənək. Davam edirik, hörmətli tamaşaçılar, birinci turun sonuncu, 12-ci mahnısı səslənir. Görək bu halı kim götürəcək? Dinləyək. Səhər açılır, pəncərədən evə gün düşür. Günlə bağlı söz deyirik. Yuxudan duran kimi nə deyirik bir-birimizə? Günlə bağlı. Tezdən oyan. Günlə bağlı. Elə bir gün düşür. Səhər, yay vaxtı görürəm sizi. Günaydın xeyirli olsun. Günün xeyirli olsun. Günaydın. Əla, qəşəng. Günaydın. Baxın, adını tapdıq. Kömək edirəm. Borcların qaytarırlar, bayaqdan kömək edirəm. Bayaqdan mən kömək edirəm. İfaçının adı? Xanım İfaçıdır. Soyadının baş hərfi A hərfi. Cavan adamdır. Biz orta nəsildir yoxsa? Demək olar, qəşəngdir, cavandır. Sayırıq. Sayıq. Bir. Aha, qəşəng. İki. Hüseyin əla sayır. Üç. Saymaqdan başqa nə bazarsın? T hərflə, xanım adı. Beş. Təxminə. Altı. Yox. Yeti. Deyir. Bir addım geriyə zəhmət olmasa. Necə tapa bilmədiniz bunu? Elnur bəy, geriyə getdi, yoxdur, onsuz da sonuncu mahnı idi. Bəli. Bəli. Elnur Salahov. Tapmaq şansım vardı amma. Bayaqdan kömək edirdiniz, tapırdınız. T hərfinə necə tapa bilmədiniz? Tünzalə Ağayeva. Tünzalə. Xalq artisti Tünzalə xanım Ağayeva. Günaydın. Günaydınım. Tünzalə xanım Ağayeva. Və hörmətli tamaşaçılar, birinci turun birinci hissəsi başa çatdıq. Vali Allah Verdiyevin və kamança ifaçısı Elnur Salahovun müşahidi ilə Hüseyin Məlikovdan gözəl bir ifa gəlsin. Feyziyə bolaq, sonra birinci turun ikinci hissəsinə başlayaq. Buyurun. Elsin
eşkim duygum sen yadigarım duyuyor. Yuhusuz gecem seni intizarım duyuyor. Tarif Aksı, Vali Allah Berdiyev, Çaman Seyf Aksı, Elnur Salahov ve Hanende Sin Melikov. Hoş gördük bir daha. Baxırıq monitora. Kanalar görürük. Bu kino kibarxanası, Türk Estradası, Xarici Estrada ve Avroviziya mahnıları. Məsələn, bu kino kibar 10 desəz 10 xal kazanacaksınız, 20 desəz 20, 30 desəz 30, 40 desəz 40. Buyurun, hansı xana? Bu kino kibar. Bu kino kibar. 10, 20, 30, 40. Düzgün cevap verseniz, o halde kazanacaksınız. 40. 40. Məşhur bir serial. Son zamanlar çok məşhur idi. İtalyan serialıdır. Mafya hakkındadır. Mafya hakkındadır. Bu yerli kinodur. Ömer ben yerli kinodur. İtalyan o. İtalyan serialıdır. Çao. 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 Necə çao? Elə çao yoxsa belə çao? Elə çao. Bax ha, belə çao yoxsa elə çao? Elə çao. Özün dedin ha, elə çao. Dedim də. Mən deyirdim belə çao. Dedim də. Bir attım geriyə. Başdı. Belə çao. La Casa de Papel serialından belə çao. Ayıp o 40 kaldı. Çalaşır, çao. Bella çao. Damir edeyim. Valeh Bey.
Buyurun, hansı xana? Bu kino ki var, 10. 10. Bu kino ki var, 10. Əla, dinləyək. Titanik. Bravo, möhtəşəm. Titanik, əla. Qaydırır Elnur bəy. Ən çətinim. Bu xanada, bu kino ki var xanasında ya filmin adını, ya da mahnının adını deyə bilərsiniz. Fərqi yoxdur. Davam edirik. Buyurun, Valeh bəy. Bu kino ki var 20. 20, bu kino ki var 20. Oyun. Demə. Oh, Elnura batır, demə. Ay, Hüseyin, demə. Qoy, tapa bilməsin. Buyur. Sayaq onun üçün də. İşte Raman, o... Necə, necə? İşte Raman'dı da, nədir o? Sayaq da, 7 dəfə sayaq. 7-yə kimi sayırıq, mən də ipucu verirəm, sizdə 7 saniyə sayırlar. Raman... Uşaq vaxtı nə ilə oynayırdınız? 3, 4, 5, 6, top nə sayılır? Uşaq nə ilə oynayar ümumiyyətlə? 7, keç dalar. 7 oldu, keç dalar. 7 onun istərəm. Bunlar tez-tez sayılır. Oyuncaq da. Oyuncaq filmi. Oyuncaq filmi. Oyuncaq. Ay, Valeh bə. Mən dedim, başlanacaq filmi dedim sənə. Musiqi səsləndi, tapa bilmədi. Hə, Hüseyin bəy, sizdən davam edirik. Buyurun. Türk estradasından 10. Türk estradası 10. Bizim bir gözəl... Deyən qoy, düşün də bir standa idi. Yox, deyir də. Buyur. Tapın. Bizim bir gözəldir, deyəndir. Bizim bir gözəl verilişimiz var. Hayır, məktəb aşaqçılar. Baxın, izləyin. Tapın. Sən də 7 attım keçmək istəyəm. Buyurun. Hansı mahnıdır? Bu mahnı tanış gəlmədim. Bəs, niyə düyməni sıxdınız? İpucuna görə. Yaxşı. Gəl, bir ipucu verim. Bax... Gördünüzsünüz də rayonlarımıza. Pirval haradadır? Harada yerləşir? Axsu, Şamaxı. Aha. İsmailin. Bu Türk müğənnisli xanım ifacıdır, xanım müğənnidir. Bax, bayaq dediyiniz söz onun adında var. Axsu. Aha. Hansı ifacıdır? Tapın. Buyurun. Kimdir? Xanım ifacı? Sayaq, sayaq. Sezen Axsu. Sezen Axsu. Hoppa, əla, qəşəng. Hansı manısıdır? Əsas məsələ budur. Ona da ipucu ver də. Ona da ipucu verək. Yaxşı. Elə bil ki, mən görürəm sizi. Hər gün gördüyüm adam. Bugün görürəm ki, qapqara qaralmışsınız. Deyirəm, ha, nə olur? Deyir ki, bəs yanmışam. Səhər görürəm ki, ağappaq təzinə ağarım. Deyirəm, indi nə olur? Deyir ki, əşəyə o gün yanmışdım. Bugün də nə olmuşam? Ağarmışam. Yox. Saymaq vaxtı. Deyir, o gün yanmışdım. Bugünsə... Nə olmuşam? Sağalmışam. Yo, sönmüşəm. Tapa bilməriz. Bir attım geriyə. Yanmışım, sönmüşüm bən. Bəli, mahnının adı. Deyir, o gün yanmışam, bir ağarmışam. Valeh bəy, qaydırıq yerimizə. Davam edirik, Sezen Aksu. Yanmışım, sönmüşüm bən. Davam edirik, buyurun. Elnur bəy. Seçək, bu kinoçuvardan 30-u seçək. 30. Bu kino ki var xanası bitdi. 30 səsdənsin, dinləyə. Hansı baxındı? Bayaqların bu kino adı çəkmişdi, Hint filmi idi. Deyirdim, hansı filmdir o? Hint kinosu. Bayaq dedi mi? Zita Gita da. Bəli, Zita Gita filmi. Düzdür, bravo! Elnur artıq əsəbləşdi, deyir, ay, Hüseyin, nöş deyirsən. Qoy tapaq da, Hüseyin bəy yaxınlaşırsınız. Sənə ziyandıyə, bizə ziyandı. O, qalib gələcək. Bəli, davam edirik. Buyurun. Valeh bəy. Türk estradası 20. Türk estradası 20. Dinləyək. Ən böyük çay hansı çaydır? Nil çayı. Nə? Nil çayı. Xanım ifaçının adı nədir? Nil. Nil? Nil. Axırı da var. Nilay. Yox, Nil... Türk müğənnisi, xanım ifaçı. Nil... Kimdir o? Nilcan, Nil... Nil... Hə. Bizdə də o ad var. O addan istifadə edirik. Xanımlarda var o ad. Nilufər.
Bax, deyirsən yazdın xalora. Amma sənə çatanda o sayır. Bir, iki, Nilufər. Nilufər. Nilufərin hansı mahnısıdır? Nilufər. Buyur. Onu da bir dənə ipucu versiniz, əl olar. Hamın bir xalı var, mənim də xalım. Bax, indi Nilufərin mahnısını tapmaqda. Kim qərar verdi? Kim qərar verdi ki, bu Nilufərdir? Kim qərar verdi? Aha. Qərar verdi. Aha. Qərar indi bu qərar verdiyini kim dedi indi? İndi özəlləşdir. Mən qərar verdim. Axırım bu eləyək. Qərar verdim? Qərar verdim. Düzdür, bravo! Halal olsun. Möhtəşəm sən elini olur. Nilufər, qərar verdim. Davam edirik, Elnur bəy, sizdən buyurun hansı xanam? Olsun Avroviziya 10. Avroviziya 10. Pəyum. Bizim ifaçıdır, xanım ifaçıdır. Arıq, qara saç, buruq-buruq saçları var. Ayyən, dəbələ mənəm, dəbələ mənəm. Sevda? Var. Kim? O, Avroviziyadırsa... Avroviziya, oxuyana deyir ki, dəbələ mənəm. Dilarə. Aha, hansı Dilarə? Dilarə Kazımova. Bəli, hansı mansıdır? Qəm eyləmə. Qəm eyləmə, meyxana deyir Dilarə. Aha, qəm eyləmə, ay, necə? Yo, musikin sözləri... Yani eşitmişəm musiqini. Mhm. Nədən söhbət gedir orada? Həyatdan söhbət gedir. Qəm eləmə. Deyir, başlasın alovlar. İngilis dilində bu necə gedir? Başlasın alovlar. Başda nədir? Atışma oyunu var idi, uşaqlar oyunu idi bir-birindən. Orada deyir deyə hər dəfə o sözü. Hansı söz idi? Orada deyir deyə, fayət, fayət. Hansı oyunu idi o? Flow, flow. Fayət. Aha, fire. Buyur. Start fire. Qeyd alaqda, düzdür, bəli. Sağ olun. Axır oyunlarla bir şey çıxartdıq ortalığa. Siz sağ olun, buyurun, borcumuzdur. Sağ olun. Davam edirik. Buyurun. Olsun ya da. Elnur bəy. Avroviziya 20 olsun. Avroviziya 20. Pəyum. Dinləyək, Avroviziya 20. Bizimkilər. Bizim ifaçıdır. Avroviziyada ifa eləyib. Bəy ifaçıdır. Əla, Hüseyin bəy. Buyur, buyur, deyilə. Buyurun, Hüseyin bəy. O... Bəy ifaçıdır. Bəy ifaçı, sarı oğlan var, oxuyan odur da. Sarı deyil. Əla, gitara çalmağı da var. Çingiz. Əla. Çingiz. Aha. Bir deyəm də, bir sahilin olsun da. Çingiz. Tanıdım ben onu. Çingiz Mustafayev. Hansı mahnının adı? Çingiz Mustafayev. İpuzu verin da, tapa basam, gedərim. Mən sizə deyirəm xoy, siz deyirsiniz yox. Mən deyirəm əh, siz deyirsiniz hə. İndi sözü tərsini oxuyacağım sizin üçün. Siz onu düz deməlisiniz. Düz desə deyəcəm. Asan doldu da. Aha, asan doldu. Amma tez. 5 saniye. Hı, turt. Hı? Turt. Sayal da, sayal. Sayal. 1. Hı, turt. 2. Diyan. 3. Ne? 4. Hı, turt. 6. 7. Ututu. Hı, turt. Ha, ututu eriyor ha. Ututu. Ututu. Hı, turt. Qatar getdi. Hı, turt. Hı, turt. Hı, tut. Hı, tutu. Hı, turt. Tutu. Yo. Hı, turt. Ağda rıt. Ha, indi ne oldu? Ha, rı vardı orada. Hı, turt. Tura. Hı, turt. Rutu. Rut. Ha? Rut. Rut. Hıt. Hıt. İndi nədir? Hıtut. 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 Yanda ya. Hıtut. Rutu. Rutu. Ruhut. Ruhu. Rut. Rutu. Tru. Arxıya zəhmət olmasa bir attım. Tru. Yazılır. Beynim ağrıdı. Hıtut. Hıtut. Beynim ağır. Bunun adı nə oldu? İndi bilək dəmcəlim maraqlı bizə. Çingiz Rıslahayı. Tru. Gerçək. Gerçək deməkdir. Tru. Mən də hıtur elədim ki, siz də onu düz deyəsiniz. Təəssüf. Əybi o təəssüflənməyin. Tamam edirik.
Buyurun Elnur Bey. Elnur sallaşı verir. Qalıb Avroviziya. Bəli, Avroviziya 30-40. Harici estradadan necə tapmamışıq? Avroviziya 30. Avroviziya 30, dinləyək. Xanım ifaçlı Türk ifaçlıdır. Avroviziyada Türkiyəni təmsil edib. Fanatlar onu görəndə tirtap olur. Tirtap. Kimdir bu xanım? Nə tap? Tirtap. Aha. Tirtap. Kim? Nə tap? Sözü bilmədi, yenə deyim. Türkiyəni təmsil edib. 7 yazan sayaq da. Olmaz. İstəyir sizin üçün də tərsinə deyim. 1. Deyil. Amma bu çox uzundur ya. Yəni bunun çətin olacaq. Türk sözüdür də, hə? Yox, ingilis dilində deyil. İngilis sözü. Nak aytat. Sayın. Nak aytat. Nak. Nak aytat. Nak aytat. Tat. 4. 5. Tat. 6. 7. 7. Z. I can. Mən gəlirəm. Nak idi, kan deməliydiniz. Bəli, Sertab Erenerin çox məşhur mahnılarından biri idi. Siz yaxınlaşırsınız, Hüseyin Bey. Bəli. Davam edirik. Valeh Bey, buyurun. Hansı xana? Türk estradası 30. Türk estradası 30. Kimi qutarıb bu? Dinləyək. Kimi qutarıb bu? Biri var əsli, biri də var. Kərəm. Aha. Kərəm səhər-səhər çörək nə yaxıb yiyir? Yağ. Sonra? Bəlkə pendir yağ. Sonra? Pendir. Pendiri qoyurlar, yaxmırlar. Sonra belə meyvədən olur. Cem. Aha. İndi Kərəmlə Cemin birləşdirir, nə olur? Cem Kərəm. Kərəm Cem. Nə? Kərəm Cem. Ay, son. Kərəm Cem. Cem Kərəm. Kərəm Cem. Mahnının adı? Var, nədən varsa bir arası deyilən mahnını da tapın. Aha. Elə bil ki, deyirəm ki, ay Hüseyin, get. Hüseyin də deyir ki, əşi, haralara gedimi? İndi bunu türkcə deyim mənə. Nərələrə gidəyim? Düzdür, bravo! Kərəm Cem, nərələrə gidəyim? Düzdür. Elnur bəy yaxınlaşır. Problemli şöbə gəldi. Nəsə demişdən? Digər iştirakçılarda problemləri həll edəyəm. 30-u tutum abi. Aha, buyurun. Xarici estrada 40. 40. Hələsini deyim, onu tapa bilməsin. Xarici estrada 40. Gör, deyil, deyil, bak. Özü tapmasa, ne? Yo, tapmasa. Kim bastı, o tapmasa. Sen tapmasa, ne? Kim tapa bilir, tapmasa. Ya, ya, kim bastı, o tapmasa. Heç kim basar. Duetdir bu. Qəliz bəzərlə demişəm. Çox gözəl ifa edeyim. Çox gözəl. Andrea Bocelli və Sara Brightman. Bəli. Üçümüzdə keçəkdən. Time to say goodbye. Time to say goodbye. Goodbye, my life, goodbye. Elnur bəy, buyurun. Elnur, ses. Avroviziya 40. Avroviziya 40. Rubak. Xeyr. Ukrayna ifaçıdır. Xanım ifaçıdır. Ukraynadan olsa da adı R hərfinə başlayır. Ru. Rubak. Ruslana. Rusla başlayır. Bəla. Ruslana. Bəli. Ruslana nə deyir Ruslana? Deyir vəhşi rəqslər. İngiliz dilində nə deyirlər vəhşi rəqslər? Vəhşi rəqslər. Onu bilən deyil. Lüqat gətirib gələrdi özümüzlə. Necə? Vəhşi, vəhşi nə deyirlər? Vəhşi rəqslər. 7 yazan sayı. Vəhşi rəqslər. Dans. Hə? Dans. Wild dance. Düzdür, bəli, bravo! Ruslana Wild Dance. Hə, ipucundan yaxşı istifadə elədiniz. Wild Dance. Davam edirik. Buyurun, Elnur bəy, hansı xana? Türk estradası 40. 40. Diqqətli olun, hər biriniz. Türk estradası. Şabanın kinosunda gedir bu musiqi. Türk ifaçısı var, bəy ifaçı. Boz. Kim boz?
Murat Boz. Murat Boz. Aha, indi Boz'u yığışdırırıq. Murat. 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 Soyadı nədir Muradın? Göybaxan. Bəli, mahnının adı? O, siyah üzlü. Gecələr göydə olur. Nədir? Ay üzlü. Bəli, bravo, ay üzlü. Halal olsun, nə tatlılar ev. Şokdayam, Seyim bəy, çox gözəl. Murat, Göybaxan, ay yüzlüm. Davam edirik. Buyurun, hansı xana? Xarici estradadan 30. Xarici estrada 30. Bizdə 4 nəfərdən ibarət, oğlandan ibarət qrup var idi. Nə qrup idi o? İmrazəs. Aha, indi eni yığışdırıq, nə qalır? İmrazəs. İndi mahnının axırını tapdıq. Bu mahnı qəşəm. Başlığı nədir? Brazes. Hı-hı. Tim rəqəm də əvvəli, nə söz də əvvəli? Nə var? Yeməli bir şey də əvvəlində, nə bilim, baxmalı bir şeydir, rəqəmdir yoxsa? Zorro filminə baxmısınız? Zorro filmi divara nə yazır? Z. Z. Aha, Z-yə nə deyirlər belə ümumi şey olanda? Zero. Zigzag. Z. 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 Aha, başlığını da tapdıq. Z-ni tapdıq. Sonuncu da Brazers. Z Brazers. Z nə Brazers? Biri var təbii, biri də var. Nə? Deyirlər, abar onun yemə o nədir? Xeyirsizdir. Yo, yo. Ziyan. Ximkat. Aha. Əla, Valeh bəy. Möhtəşəmsiz. İndi ximikatı bir dənə düzəldək. Ximi. Meyvə dəyməyəndə nə olur? Kal. Aha, indi nə olur? Z, ximi. Kal. Kal, nə? Brazes. Bəli, bravo! Başqa hansı hansı tanıyırsınız? Bu tanır ki. Bilmədi, davam edirik. Çox gözəl. Buyurun, Elnur bəy. Qəşəm mahnıdır. Xarici estrada olsun. Xoşum gəldi. 20. 20. Dinləyək, xarici estrada indi. Aha, keçdi şüyüt göyəsi yiyənsiniz. Aha, Valeh bəy deyəsə xoş deyir. Keçdi şüyüt göyərti. Hansıları xoş deyirsiniz? Vəzəli, turp. Keçniş. Keçniş, şüyüt. Sonra nə olur süfrədə? Keçniş, şüyüt, vəzəli, turp. Nə bilim, şomu. Petruşka. Sonra? Tərfun. Nanə. Nanə. Sonra nanəyə yaxın bir dənə də var. Reyhan. İndi xarici ifaçının adı xanımın adı. Bəli, Rihanna. Rihanna nə deyir? Mahnımız çətin. Amma əslində xarici ifadə adı tapdıqsa problem yoxdur yəni mahnıda. Çətin mahnılardır, İslam bəyə bunlar hamısı. Düzdür, bravo, Rihanna. Rihanna, rude boy. Davam edirik və xarici estrada 10 qalıb. Hər biri üçün səslənir. Dinləyək. Kim tapdı, tapdı. Sonuncudur. Dan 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 dan. Elə bir ütünü götürmüşsünüz, ütünü götürmüşsünüz köynəyinizi ütüləməyə. Ütü işləmir. Nə eləmək lazımdır? Tokas almaq lazımdır. İndi neçə dəfə tokas almaq lazımdır? Bir dəfə. 10 dəfə. Bir dəfə. Bir dəfə. Bir dəfə. Bir dəfə saldınız, çıxartdınız. Gördünüz ki, yaxşı ütüləməmişsiniz. Sonra? 2 dəfə. İndi neçə dəfə salmış olduq toka? 3 dəfə. 3 dəfə. 3 dəfə niyə? 2 dəfə. Hə? 2 dəfə. 2 dəfə. İndi 2 dəfə onu təkrar eləyək. Toka toka. Bəli! Toka toka! Halal olsun, möhtəşəm Hüseyin bəy. Toka toka dedi, sonuncu halı götürdü. Hörmətli başaçlar, birinci turun ikinci hissəsi başa çatdıq. Valeh bəy. Gel biraz qulaq asmaqlara öyrə. Sizdən sağollaşmalıyıq, amma hələ ki sağollaşmıram. Nəyə görə? Çünki Hüseyin bəy gözəl ifa eləyəcək sizin müşahidinizlə. İfa gəlsin, sonra Hüseyin bəy və Elnur bəy ilə ikinci turumuza başlayaq.
Yeah.
İkinci turdayım dostlar. Kamança ifaçısı Elnur Salahov ve xanəndə Hüseyin Məlikov. Baxırıq monitora. Xalq mahnıları, bölgələr, retro və təbiət. Xalq mahnıları. Ən çox xalq kimdə idi? Təbii ki, məndə. Bəli, təbii ki, Elnur bəy də. Ona görə də Elnur bəy, buyurun, hansı xanım? Xalq mahnılarının seçir süfrəsinə xalq mahnıları. Bəli. Bəyum, xalq mahnısını seçdik. Ooo, altı not. Altı notdan ibarət. Xalq mahnısı səslənsin, dinləyək. Bir məsəz paslayırsa, Hüseyin bəy cavab versə, bir xal qazanacaq. Sayaq, Hüseyin bəy. Pas. Pas, buyurun Hüseyin bəy, hansı mı? Bir də onlar versinlər də. Dinləyək. Ay qız sənə mailəm. Sağ ol, bəli. Hüseyin bəy bir xal qazandı, önə çıxdı. Ay qız sənə mahiləm, dost bayı şirin olar. Gözün şirin, sözün aldı mənim canımı. Bravo, əla Hüseyin bəy, 1-0 önə keçdi, davam edirik, buyurun, hansı xanam? Xalq mahnıları. Xalq mahnıları. Altı not dinləyək. Hüseyin bəy pas desə, sonra siz düzgün cavab versəz, xal qazanırsınız. Buyurun. Ay Gülabatın. Necə ifa olunur? Doldur və nisə, ya Gülabatın. Dinləyək. Doldur və nisə, ay Gülabatın. Düzdür, bəli. Bravo, 2-0 Hüseyin bəy önə geçdik. Hüseyin bəy, buyurun. Təşəkkür edirəm bölgələrdə. Bölgələr nədir ki? Bizim bölgələrə aid mahnılardır. Məsələn, Gəncə, Şəki. Hə. Va belə. Bir dənə bölgələrdən götürün. Götürək. Bölgələrə aid mahnımız. Çarxı hərəkətə gətiririk ürəkdən. Yetdi not. Əla, dinləyək. Bölgələrə aid yetdi not. Buyurun. Budur. Aha. Hansı mahnıdır? Hansı bölgəmsə? Mən deyim. Yox. Pas desə. Pas deyinlə də bir dəfə. Bir dənə versinlər daha nasıl? 7 notdan olmur. Mən deyim. Bir dəfə olur. 7 notda bir dəfə olur. Pası deyinlə. Pası deyinlə bir də mən də qazanım. Siz tapmısınız. Adını demək lazımdır da. İndi qoy, mən deyim adını. Yan da, deyəcəm da, iki cələb sənə məyə. Göygöl, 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 göygöl. Hədi, dəvə, bu bayadır. Bravo! Zeybə 3-0. Yağır əlmə. Qalib gəldi, göygöl. Hələ heyran olmuşam. İmkan vermədik ki, Endur bəyə bir xal qazansın. Yox, özüm deyəcəm. Hamısını özüm deyəcəm. Bravo, təbrik edirəm, Hüseyin bəy, siz artıq finaldasınız. Endur bəy, bizim kamançı ifaçımız Endur bəy. Salah ol. Təşəkkür edirəm, çox sağ olun ki, beləcə gəldiniz, iştirak elədiniz. Çox sağ olun, sizə uğurlar arzu edirəm, yolunuz açıq olsun, uğurlarımız bol olsun. Hörməti tapaçaslar, xanəndə Hüseyin Məlikov ilə finaldayıq. Təbrik edirəm Hüseyin bəy. Sağ olun, çox sağ olun. Baxırıq monitora, 7 musiqi səslənəcək. Birinci musiqimiz 7 saniyə, ikinci 6, üçüncü 5, dördüncü 4, beşinci 3, altıncı 2, yetinci 1 saniyə. İpucundan istifadə eləmək şansınız var bir dəfə. Bir mahnını ikinci dəfə dinləmək şansınız var. Bu mahnı gələcək. Aha, ikinci dəfə eşitmək şansınız var. Düyməli sımağa ehtiyac yoxdur. Mahnılar özü səslənir saniyələrlə. Gördünüz də saniyələri. Birinci mahnımız 7 saniyə, ikinci 6, get-gedə saniyələr azalır. Çalışaq səhv cavab verməyək, səhv cavab versək ucuzacaq. Dəqiq cavab verək. Bilməsək pas deyək, keçək növbəti mahnıya. Sonra tapmadığımız mahnıların üzərindən bir dəfə keçəcək. Başlaya bilərik? Bəli. Birinci mahnımız səslənsin, dinləyək. Xanım ifaçıdır, xalq qarşısı da estradamızın ulduzu. Röyadır. Bəli, Röya. Mahnının adı. Film qutaranda nə yazılır? Son. Son. Sözü deyirsiniz.
Siz deyirsiniz de bu son sözü. Aha, benim son sözüm. Mənimi çıxardığı ne olur? Son sözüm. Düzdür, bravo. Röya Ayxan, son sözüm. Əla. Yaxşı başlamışıq birincini. İkinci mahnımız səslənsin. İkinci mahnımızı mütləq tapmalısınız. İnanıram ki, bilirsiniz. 6 saniyə səslənəcək. Dinləyək. Xanım ifaçıdır. Qadıqar istəyim. Elə bir dostumuz olub. Sonra çıxıb gedib. Onun xatirələrini yadına salırsınız. Yadınıza salırsınız. Onun xatirələrini. Ona nə deyirsiniz? Telefonla siz zəng edirsən ki, şəhərdən. Buyurun. Kimdir? Bilmədiniz. Yaxşı, pas deyə keçək növbəti mahnıya. Dənli xatirələr mahnının adını tapdınız. Xanın ifaçının adını tapa bilmədiniz. Üçüncü mahnımız səslənsin, dinləyək. 5 saniyəlik. Day, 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 day. Faiq ağayı mı mahnısı? Bəli. Mahnının adı lazımdır indi. İfad edə bilərsiniz oradan, bir kəlmə söz edə bilərsiniz. Buyurun. Bravo. Hansı söz? Bir söz deyin oradan. Nə idi o? Dən, ay, ay, ay. Amma bilmirəm. Gəlməyəcəyəm, ya mənləm... Əla, gəlməyəcəyəmi düz qeyd elədim. Necə gəlməyəcəm? Ağıllı başlayacağım. Deyir, həmşə gəlirdim indi. Deyir, bir daha. Ha, bir daha gəlməyəcəm, belə bir şey. Dönməyəcəyəm. Dönməyəcəm. Əla, Faiq ağayıb, bir daha gəlməyəcəm, dönməyəcəm. Düzdür? Düzdür. Qeyd eləyək, düzdür, bəli. Faiq ağayıb, bir daha. Aparma gülüm, onları bir daha görməyəcəyəm. Bəli, Qızıl Şiləger, Faiq ağayıb. Növbəti mahnımız səslənsin, dinləyək. 4 saniyə. Bəy ifaçıdır. Baş hərfi İ ilə başlayır. Soyadının baş hərfi M hərfinə. İlqar Muradov. Bəli, İlqar Muradov. Mahnın adı? Ay, Hüseyin bəy. Pas, bu mahnı pas. Hüseyin bəy. Amma tapmışdım da, İlqar Muradov. İlqar Muradov. Əsas adamı tapmışdım da. Yaxşı, düzdürüz. Əsas insanı tapmışsınız. İlqar bəyə də buradan salam deyirəm. Düzdür, növbəti mahnımız səslənsin. Növbəti mahnımıza keçsə alalım. İlqar Muradov, düzdür. Növbəti mahnımız səslənsin, dinləyək. 5-ci mahnımız. 3 saniyə. Anacan, bağrımı qanı eləmişəm. Buyurun, bəy ifaçıdır. Kimdir? Ana yurdum. Aha, ana yurdum. Kim ifa eləyib? Bu mahnı çox... Bəy ifaçı. Baş hərfi E ilə başlayır. Bəy ifaçı. E hərfinlə, adının baş hərfi E hərfinlə. Xalq arşisti. Xalq arşisti. E. Adının baş hərfi. Neçə illər səhnədədir. Arada deyir ki, yamanca yorulmuşam mən. Eyyub Yağubov. Düzdür. Bravo, bəli. Eyyub Yağubov, ana yurdum. Davam edirik. 2 saniyəli mahnımız səslənir. Xanım ifaçı bizim ifaçı ilə dinləyək. Xanım ifaçı çox çılğın ifaçı. Vaxtı ilə W Trio qrupunda oxuyub. İkinci W Trio. Birinci də yox. Xanım ifaçı çox belə çılğın dinamik. Kimdir o xanım? Bunu bilmirəm. Pas. Keçdik növbəti mahnımıza 1 saniyəli dinləyək. Pas. Bu da pas. Xalq artistimiz. Xanım ifaçı. Daşqaşla bağlı, daşqaşla bağlı bir xanımdır. Adı. İlhamı. Qiymətli daşqaşla bağlıdır adı. Rəhmətə gedib. Xeyr. Pas? Pas. Yaxşı, pas deyirik, keçirik. Tapa bilmədiyimiz ikinci mahnımız, tapa bilmədiyimiz 6 saniyəlik. Artıq köməklər bitdi.
Mahnının adı tapmışdınız. Sənli xatirələr. Xanım ifaçı idi. Hə, bu mahnını oxuyan adı çıxır, dilimin ucundadır. Baxın. Buyur. Bəşə ipucu verəsə. İpucu, dilim də ipucu. Adının baş hərfi N, soyadının baş hərfi G. Nisə Qasımova. Bak, deyin də bayaqdan bunu. Allah haqdirəm, dilimin ucunda. Düzdür, bravo! Nisə xanım Qasımova. Nisə xanım Qasımova, sənli xatirələr. Nəhayət ki, tapdı. Və növbəti mahnımız, pas dediyiniz mahnı, tapa bilmədiyiniz mahnı səslənsin, dinləyək. Xanım ifaçıdır. Xanım ifaçıdır. Təhsilənməyə dəyməz. İki dənə mahnı tapa bilmədiniz sonuncu. Siz artıq qalibsiz. Mahnını ifa eləyib Səidə Sultan. Dur, gəl. Bəli. Hüseyin bəy, heçlənməyə dəyməz. Siz artıq qalibsiz. İki dənə əməkdaşınızı, dostunuzu yola saldınız. Və Hüseyin bəy, uğurlar arz edirəm sizə. Çox sağ olun ki, verici gəldiniz, iştirak elədiniz. Çox sağ olun, dəvətimizə görə biz də minnətdarıq inşallah. Sağ olun, biz minnətdarıq, yolumuz açıq olsun, uğurlarımız bol olsun. Hörmətli tamaşaçılar, bugünkü Melomanın finalçısı xanəndə Hüseyin Məlikov oldu. Siz isə həftə içi, eyni gündə, eyni saatda Melomanı izləməyi unutmayın. Hələlik!